Milattan önce 4. millilikten üzü bəri olan tarix, Türk tarixinin, Türk yazı dilinin, Türk dastanlarının çiçəkləndiyi bir dövrdür. Şumer yazılı dili ilə Azərbaycan türkçəsindəki oxşarlıq, eynilik, Esik kurganından tapılan iki sətirlik runik yazı, eramızın 5-8. Əsrlərə aid edilən Orxon Yenisey, Talas yazılı abidələri sübut etdi ki, qədim türklər nəinki döyüşməyi, eyni zamanda yüksək maddi, mənəvi abidələr, ədəbi yazı nümunələr yaratmağı bacaran bir xalq olmuşdur. Avrasiya çöllərindəki kurganlardan tapılan qızıl və gümüşdən hazırlanan yüz minlərlə bəzək əşyaları, silah nümunələri qədim türklərin həm də oturaq həyat tərzi keçirdiyindən xəbər verir. Göytürk imperiyasının sərhədləri şərqdə sakit okeana qədər uzanır, Çinin şimal qərbini Manchuriyanı əhatə edirdi. Şimalda isə Orta Sibir ərazilərinə, İtil çayından Xəzər dənizinin aşağı ətraflarına qədər çatırdı. Qədim İpək yolu üzərindəki vacib şəhərlər də Göytürklərin əlində idi. Lakin Göytürklər artıq tarix səhnəsində öz rolunu oynamışdılar. Dünyanın siyasi üfüqlərində yeni bir ulduz parlamaqda idi. Bu sonralar tarix səhnəsində 100 il hökmranlıq edəcək Uyğur Türk dövləti idi. Kim idi Uyğurlar? Tarixin daş yaddaşında, saysız hesabsız maddi və mənəvi abidələrdə, şifahi və yazılı ədəbiyyatda dərin izlər buraxmış Türk dövlətlərindən biri də Uyğur xaqanlığıdır. Uyğurlar Hun türklərinin töləç qolundan gəlir. Uyğur sözünün mənası müttəfiq, uyuşan deməkdir. 9 uruqdan, 9 qoldan meydana gələn Uyğur türkləri birləşib bir bəylik qurdular. Sonra Oğuzlardan 9 uruq, 9 Oğuz da onlara qatılmış 10 Uyğur adını almışlar. Uyğur bəyliyi 5-ci əsrin 2-ci yarısında Selenqa çayı ətrafında qurulmuşdu. İlk Uyğur bəyləri Erkin adı daşıyır. Erkin sözü müstəqil olmaq mənasındadır. Uyğur erkinləri 1-ci Göytürk xaqanlığı zamanında xaqanatın tabiliyindəyir. 630-cu ildə 1-ci Göytürk xaqanatının süqutundan sonra Uyğur bəyliyi gücləndi və qismən müstəqil oldu. Uyğur bəylərinə artıq Eltəbər deyə müraciət edilir. Uyğur Eltəbərləri Çinin bir hissəsini işğal etdi. Çin Uyğurların müstəqilliyini tanıdı. Dövlətin başçısı 646-cı ildə özünü Xaqan elan etdi. Lakin 2-ci Göytürk İmperatorluğu qurulan kimi onların təbəriyinə keçməyə məcbur oldular. 745-ci ildə 2-ci Göytürk İmperiyası çöktü və onun yerində bir əsr yaşayan Uyğur xaqanlığı təşəkkül tapdı. İlk Uyğur xaqanı Kutluq Bilgə Külü idi. Orxon sahilindəki paytaxt Ordu Balıq şəhərini o tikmişdi. İlk xaqan elə 745-ci ildə öldü və yerinə oğlu Moyen Çor keçdi. Moyen Çor tezliklə Qırğızlar, Türkeşlər, Bastinlər, Çiklər və digər Türk boylarını mərkəzi hakimiyyətlə birləşdirdi, oğullarını bu boylar üzərinə başçı qurdu. Beləcə güclənən, sərhədlərini genişləndirən Moyen Çor özünü Çinə tutdu. 751-ci ildə Talasda Qarlıq türkləri tərəfindən müdafiə edilən xilafət qüvvələri ilə Çin arasında böyük bir savaş oldu. Ağır məğlubiyyətə uğrayan Çin Orta Asiyadan çəkildi və həmin ərazilərdə Uyğurların əlinə keçdi. Talas məğlubiyyətindən sonra Çində mərkəzi hakimiyyət devrildi. Uyğurlardan kömək diləyən devrilmiş Çin imperatoru bu xidmətin əvəzində hər il Uyğurlara 20 min ton ipək verməyə məcbur oldu.
Görkemli serkerde Moyen Çor 759. yılda vefat etti. Hakimiyete oğlu Av Külük Böcü Hagan geçti. Böcü Hagan Çin'in ticaretini nezaret altına aldı. 762. yılda Tibetliler Çin'e sokuldular. Nüfuz dairesini itirmemek için Hagan Tibetlileri darmadağın etti. Paytaxt ülkene kaydan Hagan özüyle yeni bir din de getirdi ve Türkler arasında yaymak kararlaştırdı. Mani dini Hristiyanlık, Mezdekilik ve Budizm karışmasından meydana gelmiş bir dindi. Manihenizm de adlandırılan bu din, heyvan eti yemeyi yasak edir, milletin döyüşkən ruhunu sarsıdırdı. Buna göre de Uygurların hayat tarzına uygun gelmedi. Bu dini yaymak için Böcü Hagan 4000 rahibi ötkene getirmişti. 779. ilden 833. ile kimi ülkede sakitlik, firavanlık hüküm sürdü. 833. ilde Hagan Av Külük Bilge suikast neticesinde öldürüldü. Yeni dinin əleyhdarları tez tez üsyanlar kaldırdılar. Bu karşılığından istifadə edən Qırğız Türkleri 840. ilde hakimiyyəti ələ keçirdiler. Uyğurların bir hissəsi İç Asiyadakı zəngin ticaret mərkəzinə köç edildi. Beləliklə, Uyğur tarixinin ikinci dövrü başlayırdı. Çin'in qonşu eyaletine gelerek burada müstəqil dövlət qurdular. Tezliklə bu ərazidə Müslüman dini yayılmağa başladı. Bu ərazidə İslamı ilk kabul edən qarluqlar bu dini Uyğurlara da kabul etdirdiler. Beləliklə, Şərqi Türkistan Uyğur Dövləti 1209. ildə Çingiz Xana bağlandılar, lakin nüfuzlarını qoruyub saxladılar. Uyğurlar Asiyanın şərq və qərbindəki mədəniyyətin inkişafına güclü təsir etdilər. Uyğur Türkləri biz nəsillərə çox dəyərli əsərlər qoyub getmişlər. Elm, sənət, dövlət idarəçiliyi baxımından bütün Asiyaya təsir etmiş ərəblərə, Avropalılara bu sahədə çox örnək olmuşlar. Uyğur Türkləri Altay dil qrupunun Xaqaniyə ləhcəsində danışırdılar. Qədim Türk ədəbiyyatının ən dəyərli əsərləri olan Divan-ı Lüğət-i Türk, Kutat-ı Bilik, Atibətül Həqayi kimi qızıl kitablar Türkçənin bu ləhcəsində yazılmışdı. Uyğurlar bir müddət Orxon əlifbasını işlətdikdən sonra Mani dininin təsiri ilə Soğdi əlifbasına keçmişdilər. İslamiyyəti qəbul etdikdən sonra Ərəb əlifbasına keçsələr də Xaqaniyə ləhcəsində danışmaqda davam edirdilər. 15-ci əsrdə daha çox Cığatay ləhcəsi adlandırılan bu danışıq tərzi Çingiz xan imperatorluğunda və Teymurilərdə rəsmi dil statusu qazanmışdı. Qaraxanilər dövrünün ədəbi dili olmaqla yanaşı, Oğuzlar, Qıpçaqlar və Suvarlar arasında da geniş yayılmış bu dil Kaşğarı, Balasağunu, digər ətraf şəhərləri əhatə etmişdir. Tədqiqatlarda Xaqaniyə türkçəsinin artıq xüsusiləşmiş, regionallaşmış, ancaq ümum türk ədəbi dili tipologiyasını hələ tamamilə itirmədiyi göstərilir. Qədim Uyğurlar həm də peşəkar, rəssam, heykəltaraş idilər. Turfan ətrafından, bəzəklik, martuq qazıntılarından tapılan məbədlərdə Uyğur dilində yazılmış bir çox əsərlər əldə edilmişdir. Müstəqil miniatürlər, divar bəzəkləri bu sənət növlərinin çox dəyərli örnəkləridir. Çox güman ki, bu əsərlər sonralar Hind, İran miniatürlərinə süjetlər, mövzular vermişdir. İlk musiqi alətlərini, rəqs elementlərini rəsmlərdə bizə yetirən Uyğurlar
təsviri sənətin modelini yaratmışdılar. Mavi, qırmızı rənglərlə ipək, kətan, qumaş, taxta üzərində gözəl sənət əsərləri yaradan Uyğurlar maniheizmi qəbul etdikləri ilk dövrlərdə insan boyunda, sonra isə 10 metr hündürlükdə Budda heykəlləri yaratmışlar. Uyğur türkləri həm də böyük şəhərlər qurmuş, Şərqi Türküstanda Qara Balasağun, Başbalıq, Qara Xoca, Qaraşar, Xotan, Yarkənd, Turfan, Kaşğar, Kamal, Qulca, Urumçı, Ağsu, Suço, Kanço kimi böyük insan məskənlərini saraylar, məbədlərlə zənginləşdirmişlər. Şəhərlər arası abad yollar bu gün də işlək vəziyyətdədir. Uyğur şəhərləri 3 qat divarlardan əlavə 7 qat xəndəşlə də əhatə olunurdu. Bu, zəmanəsinə görə modern tikinti üslubu demək idi. Qədim salnaməçilər Uyğur ellərində teatr sənətinin inkişafından, əkinçilikdə, ticarətdə əldə edilmiş uğurlardan da bəhs edirlər. Uyğur türkləri Avropalılardan 100 illərcə qabaq kağız istehsalı, kitab çapı ilə məşğul olurdular. Ərəblər kağızın nə olduğunu, necə hazırlandığını Uyğurlardan öyrəndilər. Avropalılar isə bu sirri ərəblərdən əldə etdilər. Göytürklərin ağaca yazdığı yazını Uyğurlar artıq kağıza yazırdılar. Zəmanəmizə gəlib çatan bir çox elmi, bədii, tərcümə əsərləri bu türk qövmünün yüksək elmi, mədəni potensialından xəbər verir. IX-XIII əsrlər arası Avrasiya qitəsinin bu və ya digər ərazilərində yaşayan türk boyları məqam yetdikcə özlərinin dövlətini yaratmağa, müstəqillik əldə etməyə çalışırlar. Bəzi hallarda hətta uzun ömürlü imperatorluqlarda qurmuşdular. Avropa Avar İmperatorluğu 6-cı yüzillikdən 9-cu yüzilliyin ilk illərinə qədər, Xəzər İmperatorluğu 7-ci yüzillikdən 10-cu əsrin ortalarına qədər, Böyük Səlcuq İmperatorluğu 11-ci əsrdən 12-ci əsrin ortalarına kimi, Xarəzmşahlar İmperatorluğu 1097-ci ildən 1231-ci ilə kimi tarix səhnəsində yaşamışdır. Eyni zamanda onlarca müstəqil dövlətlər fəaliyyət göstərmişlər. Aradan neçə yüzillər keçməsinə baxmayaraq, dünya hələ də anlamırdı, bu necə bir millət, necə bir ordudur. Bunların savaş gəmisi qurudan, atları dənizdən gəlirdi. Səlcuq türklərinin Anadoluya yerləşmələrindən daha sonra, Osmanlıların Anadolu və Trakiyanı bütün imperatorluğun mərkəzi halına gətirmələrindən öncə, Orta Asiyadan qərbə köçləri davam etmişdir. Son böyük köç dalğalarını peşəneqlər, uzlar və kuman qıpçaqlar etdilər. Onların dalınca Oğuzlar, bunların da ardınca Sibirə doğru üst tutan kiməklər olmuşdular. Orta və Cənubi Sibir, indiki Qazaxıstanın şimalı, milattan çox-çox öncə türk qövmlərinin yaşadığı əraziləri idi. Onlardan yuxarılarda, şimal-şərqdə Saxa türkləri yaşayırdılar. Altay Sayan dağlarından Tanrı dağlarına qədər bu ərazilərdə türk mədəniyyəti öz inkişaf yolu ilə gedirdi. Yerləşdikləri geniş ərazilər faydalı qazıntılarla zəngin idi. Qədim türklər milattan öncə dəmir emal etməyi, misdən və bürüncdən müxtəlif əşyalar hazırlamağı bacarırdılar. Çox-çox qədimlərdən daş kömür istehsal edir və onun enerjisindən istifadə olunurdu. Kuznetsk ətrafında kiçik Siya kəndindən tapılmış filiz qalıqlarının analizi göstərdi ki, 34 min il əvvəl bu ərazilərdən dəmir filizi çıxardan türklər metallurgiyanın sirlərinə yaxşı bələd imişlər. Şimal-şərqi Asiyada olan 13-cü əsrin səyyahı Marco Polo öz gündəliyində bu barədə geniş məlumat vermişdi. O zamanki Avropalılar Marco Polo'nun yazdıqlarını əfsanə hesab etmişdilər.
1209-cu ildə Çingiz xan yeni bir imperiyanın əsasını, Qaraqum çölləri yenidən təlakim edir. Moğol-Türk birləşmələrinin qəribə yeni axınları başlandı. Çingiz xanın ilk yürüşləri mərkəzi və cənubu Sibiri əhatə elədi. Onlar Sibir türkləri, ordunun silah təminatçıları idilər. Sonraki illərdə biraz şimala çəkilən türk tayfaları müstəqil siyasət yürütməyə çalışırdılar. Bir çox tədqiqatçılar Sibir sözünün türk sözü olan sabar, yəni sərbəst sözündən əmələ gəldiyini, sonralar sadir, Sibir halına düşdüyünü qeyd edirlər. Sabarlar şərqdən Juanjuanların təzqiqi ilə qəribə yönəldilər. 416-465-ci illər arasında Altaylar və Ural arasındakı düzənliklərdə Qazaxıstanın şimal çöllüklərində məskunlaşdılar. Qurduqları dövlətin bu bölgədəki təsiri çox-çox illər davam etdi. Bugün Sibir kimi tanınan geniş coğrafi ərazi məhz onların adı ilə bağlıdır. Təqribən 1000 il sonra bu ərazidə yenə Sibir xanlığı qurulacaqdır. Sabarlar çoxalıb gücləndilər və Şərqi Avropaya yürüşləri başladı. Bulqar türklərini özlərinə tabi etdilər və əhalinin bir hissəsi 513-cü ildən Qafqazın şimalında və Volqa-Don çayları arasında yerləşməyə başladı. Xaqan Balağın dövründə 516-cı ildə Bizans torpaqlarına girdilər, xeyli qənimətlə geri döndülər. Bizansla etdikləri savaşlar bu imperatorluğu çaşdırdı. Çünki sabarlar çox yaxşı taktikası, çox yaxşı döyüşçüsü olmaqla bərabər, o dövrdə bir çox ölkələrin bilmədikləri döyüş alətlərindən istifadə edirdilər. Bizans tarixçiləri belə yazır. Sabarlar insan hadisəsinin xatırlayə bildiyi zamandan bəri İranda, Romada belə heç kimsənin düşünmədiyi mexanizmlərə sahibdirlər. Heç bir ölkə bugünə qədər bu barbarlarınkına bənzər kəşf etməmiş, məlum mexanizmləri də onlar qədər ustalıqla düzəldə bilməmişdilər. Onların düzəltdikləri böyük bir dahinin əsəridir. Türk xaqanı Balaq öldükdən sonra onun yerinə arvadı Buqarıq Hatun keçdi. Döyüşkənliyi, iradəli olması və gözəlliyi ilə məşhur olan bu türk xatunu 100 min nəfərlik ordunun başında Bizansa gəldi. Bizans imperatoru 1. Justinin 528-ci ildə bir elçi heyəti çoxlu hədiyələrlə Buqarıq xatunun yanına gəldi. Barış diləmək məcburiyyətində qaldı. Təəssüflər olsun ki, 576-cı ildə qərbə gələn sabarlar məğlub oldular və bir daha dövlət halında birləşə bilmədilər. Şərqdəki Sibir türklərinin inkişaf mərhələsi öz axarı ilə gedirdi. Çin mənbələrinin verdiyi məlumatlara görə, Uyğur xaqanlığı çökər-çökməz, indiki Xakasiya ərazisində Ajo dövləti meydana çıxdı. Eyni zamanda, salnamələr bu dövlətin çox ciddi qayda qanunları olduğunu, orduda ən kiçik xətaya görə ölüm cəzası tətbiq edildiyini də göstərir. Sibirin geniş ərazilərində digər xanlıqlarda meydana çıxmışdı. Lakin Monqol-Tatar imperiyası meydana çıxdıqdan sonra bir çox müstəqil xanlıqlar, bəyliklər bir nəhəng imperiyanın qanadları altında sığınmağa məcbur oldular. Yalnız 1480-ci ildən sonra dirşəniş dövrü başladı. Orta və Güney Sibirdə hansı türk tayfaları məskunlaşmışdı? Arxeoloji abidələr sübut edir ki, 40-45 əsr öncə Sayan Sıra dağlarından Kuznetsk və Tanrı dağlarına qədər olan geniş ərazidə türk dilli tayfalar yaşamış, özlərinə məxsus maddi mədəniyyət abidələri yaratmışlar. Geniş çöllük, göllər, bol sulu çaylar bu yerlərin erkən məskunlaşmasına şərait yaratmış, eyni zamanda daima bu ərazilər uğrunda müharibələrə də səbəb olmuşdur.
Müasir dövrdə Yenisey ətrafı ərazidə türk dilli tayfaların 11 boyu yaşayır. Bunlar Qaş, Roybat, Sagay, Katasin, Belpir, Şor, Qızılqaya, Abaqızıl, Tuba, Kəyərik və Xakas boylarıdır. Əvvəlcə Aşına, sonra Jujanların, daha sonra isə Turkuyutların tərkibində olan bu boylar, hakimiyyət dəyişmələri nəticəsində öz müstəqilliklərini itirsələr də varlıqlarını qoruyub saxlaya bilmişlər. 1206-cı ildə Çingiz Xan Tatarlarla hərbi ittifaqa girərək şərqdən qərbə doğru məşhur yürüşlə başladı. Və beləliklə bu ərazilər Monqol-Tatar tabiçiliyinə düşdü. Lakin Qızıl Ordanın dağılması ilə bu ərazilərdə də müstəqil xanlıqlar meydana gəldi. V əsrdən ruslar şərqdən gələn təhlükənin qarşısını almaq üçün naməlum çölə süvari Qazaq dəstələri göndərirdilər. Ataman Yermak Cənubi Sibir ərazisində yürüş edir. 1585-ci ildə Yermak suda boğulur. Lakin Çar Rusiyası qədim türk torpaqlarının işğalından əl çəkmək istəmir. 1601-ci ildə Kuçum xan ölür və ruslar tezliklə bu ərazilərə sahib olurlar. 17-ci əsrdə bu ərazidə 4 xanlıq vardı. Altisar, Eser, Altir və Tubi xanlığı. Yuxarıda qeyd elədiyimiz türk boyları bu xanlıqların ərazisində yaşayırdılar. Tarixən türkləri hərb işinin böyük biricisi sayırlar. İlk dəfə atlı süvari dəstəsində türklər yaranır. Çox erkən türk tayfaları maldarlıqla da məşğul olurlar. Bununla belə Yenisey ətrafındakı arxeoloji abidələr sübut edir ki, eramızdan əvvəl burada suvarma şəbəkəsindən də istifadə olunur. Tarixi qaynaqlardan məlumdur ki, hələ eramızın başlanğıcında Sayanın qərbində yaşayan Baltir, Şor və Sagay tayfaları dəmir filizinin istehsalı ilə məşğul olmuşlar. Eramızın 5-ci əsrindən isə bu ərazidə yaşayan bütün türk tayfaları metaldan müxtəlif əşyalar düzəldirdilər. Tarixdə buna turkyut metallurgiyası deyilir. Altay dəmirçiləri yüksək keyfiyyətli dəmirdən bir tiyəli bıçaqlar, ox və nizələr düzəldirdilər. Bütün bu əşyalar indi Rusiyanın müxtəlif muzeylərini bəzəyir. Arxeologlar sübut ediblər ki, indiki zərgərlərin istifadə etdikləri alətlərin bir çoxundan hələ 2000 il bundan əvvəl Sibir türkləri istifadə edib. Eyni zamanda Yenisey türklərinə günəşdən qorunmaq üçün çətir də məlum idi. Avropalılar isə çətirdən yalnız 16-cı, 17-ci əsrdə istifadə etməyə başladılar. Beləliklə, Yenisey boyunca yaşayan türklərin yüksək inkişafı göz qabağındadır. Demək olar ki, Yenisey boyunca yaşayan bütün türk tayfalarında şamanizm geniş yayılır. İndi bütün tədbirlər şamanların iştirakı ilə keçirilir. Bu tayfalar şamana göylə yer arasında əlaqə yaradan kimi baxır. Onların məsləhətinə qulaq asırlar. Xalq şaman təbliş alınan yerə dəvətsiz axışır. Thank you.
Qafqasların sevimli məşğuliyyətindən biri də atçılıqdır. Hər il atlara həsr olunmuş bayram keçirilir. Bu bayrama ata oğlu ilə, atı isə dayçası ilə gətirilir. Həmin gün mahnı oxunur, rəqs edilir. Qadınların əl işlərinə baxış keçirilir. Qafqasların inamına görə üç qüvvə kainatı idarə edir. Günəş, ulduz və ay. Elə ona görə də istər qaya üstü rəsimlərdə, istərsə də qadınların bəzədiyi sənəbəndlərdə, yaxalıqlarda bu üç qüvvə aydınlıqla verilir. Qafqas mifologiyasına görə dağlar da müqəddəs sayılıb. Amma bu bütün dağlara aid edilməyib. Tabu dağlar, ən uca dağlar hesab olunur. Və onun zirvəsində ibadətgahlar, qurbangahlar dikilib. İndi bu abidələrin hamısı diqqətlə öyrənilir. Qeyd edək ki, qədim xaxaslara maqnit sahəsinin insana təsiri də məlum imiş. Hələ eramızdan çox-çox qabaq, maqnit sahəsi olan yerlərdə daş sütunlar ucaldılır və xəstələr müalicə olunurdular. Bu Sibir ölkəsində 4 iqlim qurşağı var. İlk baxışda hər tərəf çöllük kimi görünsə də, çöllər ümumi ərazinin yalnız 12%-ni təşkil edir. Tayqanı, xakaslar, dolamışıq mənbəyi hesab edirlər. Həm yeməli bitkilər, həm də nadir heyvanlarla zəngindir. Keçmişdə olduğu kimi, indinin özündə də xakas ovçuları ova çıxmamışdan qabaq meşəyə gələr, ov Allahından icazə istərlər. Ayların çoxu heyvanların adı ilə deyilir. Məsələn, Mart Mişovul ayı, Aprel isə Bəbbo, quş ayıdır. Xakasiyada uzunluğu 18 kilometrə çatan mağara, çoxlu göllər turizm üçün əlverişli imkanlar yaradır. Ölkə ərazisində müqəddəs sayılan bir neçə bulaq var. Deyilənlərə görə bu bulaqların suyu qabda hətta 5 il öz tərkibini qoruyub saxlaya bilir. Qaş, Roybat, Qızılqaya, Tuba boyları arasında digər bayramlarda təntənə ilə keçirilir. Məsələn, suq tayı yağış mövsümünün başlanması, ilk otun bitməsi, sürünün yaylağa aparılması şərəfinə keçirilir. Tum bayram heyvandarlıqla, atla bağlıdır. Xalq dəvət gözləmədən müəyyən əraziyə gəlir. Şamanlar, musiqiçilər, pəhləvanlar, at çapanlar yarışır. Ən yaşlı adam toplananların bayramını təbrik edir, onları şadlanmağa çağırır. Qədim türklər günəşin çıxmasına, havaların istiləşməyə başlanmasına xüsusi bir qüvvə kimi baxırdılar. Onların təsəvvürünə görə dünya üç təbəqəyə bölünür. Aşağı, orta, ali təbəqə. Yeri idarə edən də ali təbəqədir.
odur ki onun şerefine hemşe kurbanlar kesilir. Yenisey, ana çayın etrafında yaşayan Türkler, gece ile gündüzün tarazlaşması ve günlerin uzanmaya başlamasını da hususi bir ihtiramla karşılıyorlar. Her yıl 21 Mart'ta seher tezden bütün kent bir yere yığılır. Güneşin şerefine heyvanlar kesilir. Tongal etrafında oturanlar mahnı okuyor. Et pişip hazır olan da tayfanın en genç oğlanı, etle dolu sirili, elleri üzerinde güneşe doğru tutarak 3 defa meydanı dolanır. Kadınlar etten başka, sütten de buğdadan da yemek hazırlayırlar. Et, ulu tanrıya kurban, süt, günahlardan temizlenme, buğda ise hayat mənbəyi hesab olunur. Sonra toz ağacının budaklarına eski bağlanılır, bol güneş dilenilir. Bundan evvel yaşamış Türk dilli tayfaların tarihinin öğrenilmesinde Yenisey çayı etrafında olan abidelerin evezi yoktur. İster kurganlarda, isterse de gayaüstü resimlerde kadim Türkler öz dünya görüşlerini, hayat terzlerini, meşet kaygılarını eksiktirirler. Çöllerdeki sayısız hesapsız kurganlar ve onların üstünde ucaldılan daş pilteler adamı heyran ve heyrette koyur. Bəzən bu daş filtelerin ağırlığı 3-4 tona çatır. Etrafda ise çöllüktür. Bu daşların bura getirilmesi ve ucaldılması özü bir möcüzə sayılır. Yenisey boyunca ise belə möcüzəli kurganlar minlərləndir. Yenisey'in sağ ve sol sahillerinde, yoldan kenarda yerleşen kayalarda kadim Türkler 10 minlerle kayaüstü resimler yaradıblar. Bu abidelerdeki mövzu müxtəlifliyi, işleme texnikası adamı heyran edir. Təəssüf ki, orta əsrlərdən, xüsusən də 17-18. Əsrlərdən başlayaraq ötən əsrin 90-cı illərinə qədər bu abidelerin bir çoxu məqsədyönlü şəkildə məhv edilirdi.
Amma son illər dünyanın bir çox ölkələrindən Altaylara gəlir, qayaüstü rəsimlərə heyrətlə baxırlar. Bir çox xarici alimlər internet sistemi ilə bu abidələrin varlığından xəbər tuturlar. Cənubi Sibir ərazisi ilk baxışda adama səhra kimi görünür. Lakin biləndə ki, Sayanla Yeniseyin aşağı axarına qədər olan ərazidə irili xırdalı onlarla göl mövcuddur, adam heyrətlənir. Bu ərazidə göllərin də öz tarixi, öz əfsanəsi var. Məsələn, İt gölü. Bu ad ona görə verilib ki, bu gölün suyu heç vaxt qurumayıb və insanlara it kimi sədaqətli olub. Əllilər gölünün də öz tarixi var. Əfsaniyə görə, Şor qəbiləsindən olan 50 türk gözəli gəlin köçməzdən əvvəl bu göldə yuyunmağa gəlirlər və göl onları çəkib udur. Elə o zamandan da bura Əllilər gölü deyilir. Ən maraqlı göllərdən biri də Duzlu göldür. Heç inanmaq istəmirsən ki, belə göz oxşayan gölün suyu duzludur. Çimən adam onda batmış. Suyun üstündə uzan və qəzetini oxu. Qədim Türk elləri olan Mərkəzi və Cənubi Sibir dünyanın ən əsrarəngiz ərazilərindəndir. 7-ci iqlim qurşağı keçən bu ərazilərdəki Türk tayfaları bütün dünyaya səs salan maddi, mənəvi sənət abidələri qoyub getmişlər. Bu yerlərdə qədim skiflərin, hunların, göyük türklərin mədəniyyəti bir-birinə qarışmış, ortaq türk mədəniyyəti yaranmışdır. Daş piltələrdə əks olunmuş türk dilli runik yazıları bu abidələr içərisində əsas yeri tutur. Bu yazılar daş piltələr, Yenisey və Abakan çayları hövzəsində yerləşən daş abidələr tarixdə Orxon Yenisey abidələri kimi məşhurdur. Orxon abidələri barədə kifayət qədər məlumat verdiyimizdən İndi Yenisey abidələrindən bəhs edəcəyik. Qeyd edək ki, təkcə Xakasiya ərazisində 70-dən artıq yazılı abidə aşkar edilib. Bir çox alimlər, xüsusən Sovet türkoloqu Maslov kimi alimlər bu daş abidələrdə çox ciddi səylə qeyri-türk nişanələrə tapmağa çalışsalar da, faktların sərt üzü ilə rastlaşdılar. Yenisey abidələrinin dili müasir Sibir türklərinin dilindən demək olar ki, fərqlənmir. Müqayisə üçün Yenisey abidələrindən götürülmüş bəzi sözlərin müasir Tuva, Qırğız, Xakas dillərində səslənməsinə diqqət yetirək. Qədim türkcə adak, qırğızca ayaq, Tuvaca odaq, xakasca azaq. Qədim türkcə idik, qırğızca ıyıq, tuvaca idik, xakasca izıq. Qədim türkcə ben, qırğızca men, tuvaca men, xakasca mın. Qədim türkcə bar, qırğızca barun, Tuvaca bağ, xakasca nap. Qədim türkcə 5, qırğızca 5, tuvaca 5, xakasca nıs. Müqayisəli təhlildən göründüyü kimi, göy türklər zamanında və sonralar türk dilli tayfalar da çətinlik çəkmədən bir-biri ilə ünsiyyətdə olmuş, dilin səltənətində birləşmişlər. Yo.
Kıhramdan şah.